Tehtere buradan gelir, yolakta. Bu diyor maşın sağladığım yerin arkasında değil. Dağın başında bırak. Buradan dur. Bir de yüz aşağı rayona tabii ki. Orası kabile mi bu? Ara. Düş. Baba sonra tutan bana. Mikail Otey lan bu. Bu değil ben. Mikail Otey. Boy. Bu var mı ne? Hadi. Yok bir gireyim o. Yok bir maksimum. Dört flangı çıkartıyor. Kuş gibi. Kuş. Bu da bir gireyim bir gireyim. Kurtan mı canım? Dönürsen. Yani. Ero sarı altında. Ulan düşme aşağıya. Asla düzgünüm yok. Geldik çıktık güzel ayın kendine. Her yer yaşıl. Arıcılar arıların koyuplar buraya. Adam bakır düzdü evler hamısı dağılır. Ama təbiyyatın güzelliği yine özü saklayır. Orta bulağa gittik. Orta bulaktan çıktık Səngər bulağına. Şılağından gelen bulakta orada biraz su istedik. Yemiş indi. Qoz ağaçların dibinde oturmuş istirahat edirik. Evlerden. Adam bakır doğrudan da pis olur. Çok pis olur. Yapayım o zaman. Kal senden aşağı topa var. He. Ondan biraz gitmiş. Hə, valla bəri bu. Biz də çox çətinliklə də olsa, Allah'a şükür gəldik. Arzumuza qovuşduq.
Getdi əvvəl Xalaskandı, Özkandımızı ziyarət elərdik. İndi orada Əyinlə Qadimi Kənd deyil, məşhur Süleyman Rəhmov kimi yazıçılar olub. Orada gəlib oranı ziyarət eləyib, qayıtmamaq günah idi. Çalışdıq elə Çingiz müəllim, mən, Vüqar müəllim, hansı ki elə bu verilişi hazırlayır, o, onu sağ olsun. Onun təşəbbüsü ilə gəldik. Nəbəm oğludur, Xəlildir, Şahindir, rəhmətli Əlimin oğlu. Əli müəllim Çardaqlı orta məktəbinin direktor işləyib, Qəsəbə Sovetinin direktor işləyib. Yəni, oxumuş insanların ziyalı ailədən hamımız burada tərifləmək yox, yəni ki, ot kök üstə bitər, biz də onların nətər deyərlər, yerinə yetiririk arzuları, gəlib neçə ildən sonra bu torpağa təzdən ziyarət eləyirik, onun özü böyük şeydir. Allah hamıya qismət eləsin, gəlsin belə bu ziyarət eləsinlər, bu təmiz suyla içsinlər, havasınla qidalasınlar. Süleyman Rəhmovun oğlu, Süleyman Rəhmov çox yazıçılar ittifaqının sədri də olub. Yaxşı yazıları var, Sastır romanını oxumuşam, Şama romanını oxumuşam. Ondan başqa burada gözəl riyaziyyat müəllimləri də olub, başqa professorlar var, adları indi hamısı yadımda deyə çəkə bilmirəm. Şamo ən məşhur alim olub, cavan olmağına baxmayaraq vaxtsız getdi, bəlkə də onu aradan götürdülər. Dünya bu şöhrətli alimin ixtirasına məhəttə qalmışdılar. Yaponiyadan belə hamız ki, əvvəldən zəlzələnin olmasını da o kəşf eləmişdi. Sonra ildırımın çaxmağının qarşısını, nə bilim, hamısının o cümlədən təbiət hadisələrinə aid gözəl bir alim idi. Heyf ki, vaxtsız, bilmirəm nə səbəbdən sağradan getdi, Allahın rəhmət eləsin. Əyin kəndin cəmatına da uzun ömür, can sağlığı arzulara mümkan olduqsa Allah qoysa gəlsinlər, öz gözəl yurtlarını ziyarət eləsinlər. Sağ olsun Ali Başkomandanımız, Prezidentimiz də ki, bizə belə gözəl şərait yaratdı. Uzun 30 illik, 35 illik həsrətdən sonra gəlib bu torpağa qovuşduq, ziyarət elədik. Şəhidlərimizə də Allah rəhmət eləsin, qazilərimizə can sağlığı, şəfa diləyirik yaralılarımıza. Yəni onların sayəsində də qanla yoyuldu bu torpaq, amma yenə də Allaha çox şükürlər olsun, vətən deyir qurbansız olmaz. Belə, bu qurbanlıq səbəbinə, nə bilim mən, nə zülümlə də olsa bu yağı düşməni buradan qovdular. İndi rahat nəfəs aldıq öz ana yurdumuzda, öz doğulduğumuz, boya başa çatdığımız vətəndə. Allah hər birisinə şəhidlərimizə rəhmət eləsin, qalanlara da can sağlığı. Bir dəfə də Xəlil gəldi ki, boynum yastıqdan düşüb belə, boynum qoydum, qolumun ağrıdı boynum, cəbəti, qızradı boynum. Yaxın ki, günə çatır çalana qədər, qırıcır mənə mənim, mənim, Məndən artıq olsun. Qasir qalasını üçün mənə bıraxın, qasirinə başlıq vurma. Qadərim az üçün. Yoxdur. Mən tezdir. Buranın nömrəm gidiyor. Ne? Nömrəm. Bak bu cavuzdan çıkacağım. Aynı çıkacağım. Ne yapacağım?